Salam dəyərli izləyicilərimiz, sizlərlə mən Əmir Rövşən Məzizadə və Bağım Əmlak Agentliyi olaraq bu gün sizə Mərdəkanda Bravo Marketə çox yaxın məsafədə olan 7 sotda inşa edilmiş bir bağ evini təqdim edirəm. Villa Siena layihəsində inşa edilib. İndi ətraflı sizə çəkib göstərəcəm. Deməli, həyətə daxil olan kimi belə bir avtomobillər üçün parkinq zonadır. İki avtomobil rahatçılıqla burada park edilə bilər. Evin qarşısında hovuz, texniki otaq, bayırda hamam otağı. Yaşayış və eləcə də bağ üçün çox əlverişli bir məkandır. Bravo yolunda Ağ evin arxasında yerləşir. Bura giriş hissəsidir. Həyətində hətta köhnə ağaclar da var. Əncil ağacıdır. Buna illərin əziyyəti lazımdır. Burada bizdə barbekü zonadır, manqaldır. Çox rahat yerdə inşa ediblər. Küçədə gözəl ağaclar var. Eləcə də ətrafda da çox ürək açan bir ab-hava var. Baxın, görün nə gözəl yaşıllıqlara bürünüb. 7 sot torpaq sahəsində deməli ev özü 230 kvadratdır. Evə keçməmişdən öncə bura terasdır. Terasda çox gözəl gün keçirmək olar. Deməli əziz izləyicilərimiz, hovuz 10 metr uzunluğundadır və aşma tiplidir. Terasdan isə birbaşa olaraq həm qonaq otağına keçid var, eləcə də mətbəxə. Çox rahatdır. Buranın yerləşmə yeri də çox gözəldir. Bayaq vurğuladığım kimi həm daimi yaşayış üçün, həm də eləcə də bağ evi üçün. Terası sizin üçün çəkim. İndi isə keçək evə. Evlə sizi tanış edim. Deməli ev özü 230 kvadratdan ibarətdir. Daxil olan kimi belə bir burada şkaf quraşdırıblar. Ev 4 yataq otağından və 3 hamam otağından ibarətdir. İndi ətraflı bir-bir çəkib göstərəcəm. Deməli, daxil olan bir otağa. Evin içində 2 valideyn otağı var, 2 master bedroom. Belə birbaşa bağçaya baxır. Əslində çox gözəldir bağçaya baxmağı. Keçək növbəti yataq otağına. İkinci yataq otağıdır. Bu yataq otağının da özünün hamam otağı var. Belə. Bura evin ümumi hamam otağıdır. Vizual olaraq sizin üçün çəkib proyektlə daha rahat tanış olasınız. Bu da bir yataq otağıdır. Və sonuncu yataq otağı. Və sonuncu yataq otağıdır. Tavanlar çox hündürdür. Bura evin mətbəxidir. Bayaq vurğuladığım kimi mətbəxdən birbaşa olaraq terasa keçə bilərsiniz. Çox gözəl. Mətbəx mebelləri quraşdırılıb və evin layihəsinə uyğun olaraq quraşdırılıb. İndi sizə evin qonaq otağını göstərim, zalı. Zal olduqca çox genişdir. Genişliyi çox ürək açandır. Buradan da birbaşa olaraq terasa çıxış, hovuz görsənir. Çox ürək açandır. Ətraflı məlumat üçün göstərilən nömrələrə və ya Bağımaz veb saytımıza daxil olmağınız tövsiyə olunur. Videoya baxdığınız üçün sizə təşəkkür edirəm. Allah xeyir nədirsə, onu sizlərə nəsib etsin. Bizə müraciət edərək əmlaklarınızın alqı-satqısını ən qısa zamanda gerçəkləşdirə bilərsiniz. Ən dürüst xidmətlərlə hər zaman xidmətinizdəyik. Bağım.az sizin ən etibarlı seçiminiz.